Am o sədaq inkarla bağlı. 53 54 müəllim. <laughs> 50-ci sualda şuralar Nazan orada, Nazan oru Nizanord inkarlı, düzdürmü? Başqa bir inkar olmaz. A variantı getdi, 2 dən inkar olmaz bir cümlədə. B variantında Nazan or inkarlı, birinin inkar var cümlədə başqa cəhətdən bir problem yoxdur. Sister təkdir, has təkdir. C variantında. Poss anti inkar cümədə olmur. D variantında hasn't to have not to hadn't to deyə biləcəyox. Şey D varianta getdi. E variantında sister təkdir. Sister təkdir. Have yox. Həz olmalı. Cavab olur B variant. Sonra 54 dəqiqə. 56 müəllim. 54, 54. 54. 54-də inkarda boz olmaz. A variantı getdi. B variantında hardly inkar nasıl inkar? Bir cümədə iki inkar olmaz. C variantında David neither front men nor road a ladder neither north. Aləkkə gözümə heç bir problem dəyməyib, bədur düzdür deyəsən. D variantında aidən əvvəl nə olmalıydı? Aidən əvvəl inkar olmalıydı. İnkar yoxdur cümədə. D variantı getdi. E variantında hasn't-dan sonra feil gəlməlidir, feil. Hanı cümlənin feili? E variantı getdi. Qaldı bir dənə C variantı. 70-ə qədər. 70 dəyil, 60-a qədər. 55, 55 məlim. 55 58. 55-in A variantı. Bax bu V-ni görürsənmi? V-nə bağlanıq ikinci cümlədir, düzdür? V-ndən əvvəlki cümlənin özünün inkarı var. OK idi, problem yoxdur. İnkarı düzgün düzəlibdi. V-ndən sonraki cümlədə inkar falan yoxdur. Yəni bağlayıcıdır uşaqlar. O deməkdir ki, mütləq hər iki tərəfdə inkar olacaq. İnkar ola da bilər bir tərəfdə, olmayacaq. A-da problem yoxdur. Bir tərəfdə inkar var. O inkar da düzgün düzəlipti. Ay müəllim, inkardan sonra sam gələrmi? Bu V-dən sonra yenə deyirəm, ayrı bir cümlədir. Baxın, bu başqa bir cümlədir. O inkar cümləyə bir daxili yoxdur onun. B variantında no ilə and yox, no or olmalıydı. No or. B variantı getdi. C variantında notdan sonra to gəlməz. C variantı getdi. D variantında no any deyə bir şey yoxdur. D varyantı da gitti. Y varyantında neither nice no inkar, doesn't inkar. Bir cümlede iki inkar olmaz. Cevap olur A varyantı. 58 A varyantında doesn't inkar, no inkar. A varyantı gitti. A variantında B-də mənim gözümə problem demir. Does-un, does-dan sonra V1 gəlməlidir. Have də V1-dədir. B düzbədir. C variantında hasn't-dan sonra fel gəlməlidir. Fel hansı bəs? Spare boş vaxtdır. Beqar vaxt. D variantında hasn't no iki inkardır. Həm də no-yə deyə bir şey yox. E variantı getdi. E variantında director təkdədi. Director təkdədirsə have yox, has olmalıdı axı? Has. Has yəzməliyəm. Yəni ona görə getdik. Cavab olur B variant. 62. Müəllim, 56-ya baxa bilərik. Baxaq. 56 62. 56-cı sualda bax A-da ikilə inkar var, düzdürmü? Harda da inkarın obo denkkarda. A variantı getdi. Bey variantında Naiza eat nor drinks üçüncü şəxsin təkində s artırmalıyam. Çünki hər iki cümlənin hər iki xəbərin mübtədası hedir. B də getdi. C variantında Sarah təkdir. Sarah təkdirsə don't yox nə olmalımdır? doesn't də düzdür məsəl doesn't olar üçüncü şəxsin təkində. C də getdi. D variantında 2 dən səhv var. Birincisi hasn'tdan sonra fel gəlməlidir. İkincisindəki ikar sayla bilən təklin, sayla bilən təklin də qabığında artikl olmalıdır. İki cürdür hətta sərt. E variantında problem yoxdur. Did not inkar, V1 fel gəlibdir. İnkarda sonra da en və onun törəmələri istifadə olunur. Aydın də? 62. Aydın oldu. Altıncı ikinci sualda bax diddən sonra, diddən sonra v1 gəlməlidir. Həd yox, have olmalıdır. E, don't do. does atdə do. diddən do. atdə v1 had keçmiş zamanda diddən sonra had gəlməsi a variantı getdi. B variantında aşağıdan yazıram ki də have not hasn't the, hadn't the. bunlardan sonra feilin üçüncü forması gəlməlidir verb3 verb3 gəlməlidir amma bura took verb 2-dir. Qaydalı qaydasız feləri uşaq əzbərləmək lazımdır. Haven't, the, hasn't, the, hadn't. The. Siz əgər bunlardan sonra fel yazırsınızsa, o fel feili üçüncü formasında olmalıdır. Verb3 formasında olmalıdır. Take, took, taken. Taken gətir yazmalıyam, verb3 yazmalıyam. B variantı ona görədir. C variantında have to diye bir şey yoxdur. C variantda getdi. Hadn't to diye bir şey yoxdur. D variantda getdi. E-də problem yoxdur. Didn't, didn't-dan sonra V1, hər də ki V1-də. 70-ə qədər. E A 64 bölməliyəm. Vaxtına çox maraqlı mövzudur bu inkarlar hər yerdə səslər gəbə. 64-də e, bax don'dan sonra fel gəlməlidir, düzdürmü? Fel yoxdur cümlədə. Don's digər V1 olmalıdı. A variantı getdi. B variantında need-in ehtiyac mənası var, ehtiyac. Ehtiyac mənasında bu isimdir. There is no need to lose our temper. Özümüzü itirmək ki, özümüzü itirməyə heç bir ehtiyac yoxdur. C düzdür. Ondan sonra isim gəlir. Nədin də ehtiyac mənası var. Problem yoxdur. C variantında bunu zamanlarda Allahın iznə keçəcək. Əgər when-dən sonra gələn cümlə keçmiş zamanda dirsə, digər cümlə də keçmiş zamanda olmalıdır. Amma haven't indiki bitmiş zamandır. Haven't had yox, hadn't had olmalıdır. When-dən sonra gələn cümlə keçmiş zamanda dirsə, digər tərəfdə keçmiş zamanda olmalıdır. Hadn't olmalıdır. D variantında Heaven'dan sonra Fail gelmelidir. Fail. Y variantında Heaven'dan sonra Fail gelmelidir. Rest İsrahat değil. Dinçalish değiller. Rest İsrahat. B variantı. Sonra. 67. yedi. yedi. bak 67-də a-da 2 rəyin inkarı var, düzdürmü? Don't ilə inkardır, no ilə inkardır. Bir cümlədə 2 inkar olmaz. Bun belədir, hıh. Don't inkar, no inkar. B variantında don't inkardı, inkardan sonra da endi gəlir. B dübbə düzdür, OK. C variantında inkardan sonra sam gəlməz. Bu bir səhv. Harda need not özü, need notdan sonra ancaq nə gəlməlidir? B. V1 yoxdur orada. V1 yoxdur. C-də də V1 yoxdur. D-də də V1 yoxdur. E-də də V1 yoxdur. Tu V1-də E-də. Tu olmaz. Heçnəsiz V1 gəlməli. Cavab oldu A B variant. Sonra Mənim D variantımda xəbər olmadığına görə səhv oldu. Bəli, bəli. Feil yoxdur. Düz. Nizato sonra feil gəlməli, düzdünmü? Feil gəlməz. 75 məndə. 75. 75-ci sualda bax bu əzi görürsənmi? Əz bağlayıcıdır. Bağlayıcı iki cümləni bir-birinə bağlayır. Didn't inkar, no inkar. İki inkar olmaz bir cümldə. No any deyə bir şey yoxdur. B də getdi. C-də problem yoxdur. Bax vergüldən əvvəl bir cümlədir. O cümlənin özünün inkarı var. Virgüldən sonra başqa bir cümlədə o cümlənin özünün inkarı var. Kudun. Ayrı-ayrı cümlələrdir. C-də problem yoxdur. D variantında inkar cümlədə to istifadə olunmur. E variantında hadn't də bu hadn't not hadn'tdır, düzdürmü? Hadn't-dan sonra fel gəlməli də xaməs pulun feili. Fel gəlməlidir, mütləq fel. C variantında əzədən hmm. sonra gələn cümlə ikinci gəlsəydi yenə düz olacağıdı. Variant Bəli, bəli, problem yoxdur, yəni. Cümləni bağlayıcı cümlənin ortasında da gəlirdilər, cümlənin başında da gəlir. Problem yoxdur. 76-ya da baxaq mə. 76-cı sualda if bağlayıcıdır. If bağlayıcıdır. Bağlayıcı iki cümləni bir-birinə bağlayır. If-dən sonraki cümlədə görəm 2 də inkar var. Don't know. Getdi. The... B-də oşaq yadda saxlayaq ki, almes özü inkardır. Anləşin tərkibində not var. Almesdən sonra inkar gəlməz. Don't yazıldı burada. Getdi. C-də almes inkar, no inkar. Getdi. D-də if you don't ever like to me any longer, don't inkar, never inkar. Getdi. E-yə baxıram. I will forgive you if you don't lie to me any longer. Daha heç sən mənə yalan danışmasan, mən səni bağışlayacağam. Tər təmiz cümlə. If-dən sonra don't inkar, inkardan sonra da any gəlir. Yerdə problem yoxdur. Mənim Bəli. E, Analiz həmişə ortada gəlməldir, yoxsa əvvəldə və başla, ya xo sonda çıxana bilər. Başda yə, ya başda gələcək, bax ya bax bax ya burada gələcək, ya da burada gələcək. Harda gəlir gəlsin. Özündən sonra gələn cümlə yoxdur. Məsələn bax burda anlessi götürürəm. Anlessdən sonra gələn cümldə inkar olmaz. Lap deyək ki, məsələn anless buddadır. Anlessdən sonra gələn bu cümldə inkar olmaz. Özündən sonra gələn birinci cümldə anlessi inkar edirsən. Və həmişə mürəkkəb cümlədə əşlənməli yoxsa... və yoxsa Bə, bağla vacib də. If inkar formasıdır elə bil anless. If in, if if I come, əgər mən gəlsəm ə onless aycam əgər mən gəlməsəm. Ə mütləq ki dən cümləni birlə bağlamalıdı da. Mütləq. Yəni həmişə mürəkkəb şəkil işlədir. Bəli. Mən qolara bir sual verim. Bu onlessdən əvvəl inkar işlədə bilər? Onlessən əvvəl inkar işlətə də düzdür, işlənməsə də düzdür. Məsələn bəki qayra bir şey deyim də bağlayıcı 2-dən cümləni bir-birinə bağlayanda uşaq o deməkdir ki, yəni, indi iki cümləli ikisində hökmən inkar olmalıdır. Bir tərəfdə inkar olanda o bir tərəfdə olmaya da bilər. Problem yoxdur, yəni. Əgər mən gəlməsəm, sən pis hiss eləyəcəksən. Bir tərəfdə inkar verin, bir tərəfdə təsdiq. Problem yoxdur. Əgər mən gəlməsəm, sən görüşə gedə bilməyəcəksən. İki tərəfdə inkar birdir. Problem yoxdur. Bir tərəfdə də ola bilər iki tərəf. Tək, sadəcə inkarın ə, düzgün düzəliş qaydasını bilsək bəs eləyəcək. Sonra 87 formulunda. Nəsiləm çox xəyirəm. Bax bu testləri işləyeyim. Kim işləyirəm? 88-dən siz edəcəksiniz. Hər cətdiyə baxıb qayıdıram. 87-nin A variantında bax vergülə qədər şuralar. Baxın. Vergülə gəlmir cümlədir, vergüldən sonra başqa bir cümlədir. Vergüldən əvvəl no matter what you say E, bu cümləni mən çıxıram. Çünki to var cümlənin sonunda. A variantı getdi. B variantı. No matter what you say, we will forgive you either. Either'ın əvvəl nə olmalıydı? İnkar. Anladınız bəs bu cümlədə inkar. Oradaki bu bir cümlədir. Bu cümlənin orada yoktu. yoxdur. Vergüldən sonra başka bir cümlədir. Amma Aizan'ın əvvəl inkar olmalıydı. C variantında No matter what you say, we won't forgive you. Baxıram, görürəm. Bir sef. Gözümə dəymir. Məncə təbtdəli cümlədir. Nə deməyin fərq etməz, nə deməyinin aslı olmayaraq biz səni bağışlamayacağıq. Vergülən əvvəl öz cümlədir, vergüldən sonra başqa bir cümlə. D variantında olsa inkarda olmaz. Y variantında naizə sonda olmaz. Cavab çıxdı. 82 Necə? No-dan sonra nə? No-dan sonra dərhal fel gələ bilər, fel. O birləşmədir. İddiazm mədri, nommədri birlikdə birləşmədir. Problem yoxdur. Birləşmələrdə ola bilər bəzən. Yəni. Normal sualdır bu, yəni ona görə verir. Başa düşdüm, sağ ol. 81 var idi chatda. 81 83. Düzdümü? 81-ci sualda xallar 2 dənə inkar var. Don't-dan inkar, mustn't-dan inkar. A variantıgə B variantında baxın bu store uşala store-un depolamaq mənasıdır. Yəni yığmaq, toplamaq, depolamaq. Deyək ki, sənin hər həftə məruzələrin, yəni çıxışları yığmağa ehtiyacın yoxdur. Amma, amma bir şey var da, bu store V1-də də axı. Mən feyri V1-də nə bax yazıram? V store-dan əvvəl nə gəlsə V1 yazaram. Needed gəlməli də, düzdürmü? Neededdən sonra çünki V1 gəlir. Burda story V1-də de yazıbsa, deməli özündən əvvəl need olmalıdır. Don't need olmaz, çünki tohtd-dən sonra gəlir to ya da gəlir ing. Amma heç biri yoxdur. B variantı ona görə səhvdir. Baxın, elə bil B-nin düzgün versiyası C-dir, amma C-də də axırda kördüyübdü. Axırda to yazıbdı. Need-in də qabanda don't var. Need-in qabanda don't varsa to da gələ bilər ing. To gəlibdi, amma sondakı e, məğmişmə yaramır. D variantında tübbə düzdür. Need-dən əvvəl don't doesn't didn't bunlardan biri olsa əvəzlik isim to ing dördünü də yaza bilərəm yəni ürəyim istəyirsə yaza bilərəm problem yoxdur e variantında ikmay boardi i said don't no boardi ikilə inkar olmaz 83 87 olacam mən 83 yazılmışdı mı çata? Bəli məlim Qralar, baxın. Bu Newton söhbətində niyə çağırsınız, mən bilmirəm. Bax siz harda Newtonu gördüsüzsə, baxın. Özündən sonra V1 axtarsınız, V1. V1 yoxdur, bu səhvdir. Məsələn, A variantında F yoxdur. Dərhal sonra bax birinci Newton gəlməlidir, ikinci V1. Bu kombinasiya pozula bilməz. Burda Newton F1-dir, bəs bu iki anı? İkisi də əvəzlikdir. Getdi. B-də Newton V1-dir danışdırsa da nə tədarəcə 1-dir. Store-da depolamaq mənasını var da, düzdürmü? B-də problem yoxdur. Nəyə görə problem yoxdur? Çünki baxın bir də 81-ci suala. 81-in bir də B variantına baxın, bu səhvdir. Çünki store-un qabağında store failed-dir. Needed olmalı V1 gəlməsi üçün. Həmin o 81-in B variantının düzgün versiyası 83-ün B variantındadır. Needed, Needed sonra V1 gəlir. S-də sonra tu gəlməz. D-də sonra əvəzlik gəlməz. Y'de də də ki, de inkar bu. Həm də nidatdan sonra fail yox. B variant. Hashtag 7-yə baxdıq. Bir də baxaq mı? Xeyr, xeyr, ben baktım. baxdım. Tamam. 92-93 yazıb. 91-ə e də baxaraq da sən. Başta. 91'in A varyantında ki de inkar var. Shouldn't. No. Etti. B varyantında. He is not supposed to go anywhere with Ben. Tübbeli düzdü. Not inkar Is not. Isn't. İnkardan sonra da yeni gelir. Tübbeli düz. C varyantında. No, doesn't inkar. Nice inkar. Gitti. D variantında No of diye bir birleşme yoktu. No of diye bir şey yoktu demişem. D varyantında. Gitti. Y variantında İnkardan sonra sam gelmez. B varyantı. 92 <laughs> 92. sualda inkardan sonra sam olmaz. A varyantı gitti. B varyantında Needed to diye bir şey yoktu. Needed to, to gelmiyor. C varyantında It is better not to take the time to build a consensus to take, not to take. Bir dənə inkar var, not. Seydərdəki problem görmürəm. D variantında hasn't to diye. bu ıı, e, bağlı bir de, birazdan bir şey izah edəcəm. D variantında hasn't to diye bir şey yoxdur. D variantda getdi. Y variantında uşaq donktan sonra V1 gelmedi axı. Went yox, go olmalıdır. V1. Yedi ona göre sahip. Cevap olur C variant. Mənim nöqtəyi tək istəndi burda. Bəli, mən bə. indi onu izah edəcəm. Pass var bir dənə, bir dənə istisnası var. Onu indi izah eləyəcəm. Ona görə dedim ki, bir dənə C-ni yadda saxlayaq. İzahı baxaq. Deməli, Dan sənətlərin birisini açım. Ekran yani ki normal görünüyor. Bakın böyle bir cümle yazıram. Yazıram ki mesela I. Çok kalın onu yazır bu. I anticipate. Anticipate i yazar şu an. Except yoktu. Expect gözlemek ummak. Onun sinonimidir. I anticipate you.

Mən sənin gəlməyi bir And meet me. Mən sənin gəlib yenidən mənlə görüşməyi bir ümid edirəm, umuram. Şuralar, deyir ki, bu cümləni inkara çevir. Bu cümləni deyir inkara çevir. Da, to come burada master formasında not to olur da. Yəni, to olduğuna görə not to düzəldirik. Belə bir şeydir. Bəli, bəli. Bəli, indi prosta. Bəli, bəli, bir incəlik var. Prosta o incəliyin içinə də bir incəlik var. Onda bu dəqiqə az sonra. Biz birinci bu cümlənin inkarını dedəbaba üsulu ilə düzəldirəm. Adi bildiyimiz don't qaydasından. Yazıram ki bura I don't anticipate anticipate you to come. İnkar cümlədə təsdiq cümləni inkarə çevirəndə, əgər həmin təsdiq cümlədə end varsa, endi nəyə çevirirəm? Ya ora ya or. da nora. İndi burada da nor olması üçün nə olmalıydı ondan əvvəl? Naizə. Naizə yoxdur. Naizə yoxsa bəliydi, mən ora yazmalıyam. Or meet. Bu bir qayda. İkincisi, bel günay xanım, düzdür? Düz yazmısınız. Anticipate feldi. You tamamlıqdır. To can feldi. Həmçinin şoxalıqdır ya dostaq, digər fel tamamlıq feldə bu ə, ikinci fel yoxdur, bu şəxsiz feldir. Şəxsiz fel nə deməkdir? Yəni şəxsli fel şəxsə və zamana görə dəyişmir. Fel tamamlıq feldə həmçinin tamamlıqdan sonra gələn fel şəxsizdir. Siz şəxsiz feldən də cümlənin inkarını düzəldə bilərsiniz. Şəxsiz felin qabına bir dənə not artırıb cümlənin inkarını düzəldə bilərsiniz. Mənim o videoma baxan olub deyicək. Ai anticipate. I anticipate you not to come. İndi belə bir şey var. Əgər siz cümlənin inkarını şəxsiz felə düzəldirsizsə, birincisi şəxsiz felin qabağına not olur. Şəxsiz felin inkarı ancaq not ilə düzəldilir, başqa heç şeylə ilə düzəlməz. Siz heç vaxt tamamlıqdan sonra gələn felin qabına don't, doesn't, didn't heç birini yaza bilməzsiniz, ancaq getir not yazırsınız. İkincinci də ki, ikincisində. Şahssız feldən bağlı siz cümlənin ikən düzəldəndə həmin cümldədə ənd olduğu kimi qalmalıdır. Əndi ora çevirin ist uşaqlar. 2017-ni qəbulda belə bir sual düşmüşdü. Nok elə bir ki şahssız felin sırf özünə aidd olur. Dox hücumluğu yox. Bəli, bəli. Həm də ki şahssız felin cümlənin özünə təsir etmə səlahiyyəti yoxdur. Çünki bu şey adı üstündə fel deyil, düzdür? Bu normalda bu şey tamamlıqdır. Normalda bu fel deyil, tamamlıqdır. Biz cümlənin əsas felini ilə başda gələn fel ilə inkarı düzəldəndə endi ora və yaxud onora çeviririk. Amma ə, əgər cümlənin inkarını şahssiz felə düzəltmişizsə, cümlənin inkarını şahssiz felə düzəltmişizsə, şahssiz felin olan cümədə end bağlacısı olduğu kimi qalır. İdris nəyə başa düşmədin? Bax, cümlənin inkarını şahssizlə düzəltmişəm, notla düzəltmişəm. Cümlənin inkarı 2 cür zədir bilirəm. Bir əsas felinlə. Əsas felin inkarı düzəldəndə həmin cümldə "ənt" varsa "əndə" çevirirəm "ora" və ya da "nora". Yox, əgər mənim cümlənin inkarını ikinci fel ilə düzəldəndə şəxsiz felinlə. Şəxsiz felin inkarı ancaq "not"la düzəlir. "Not"la düzəlsə də "and" şəxsiz feldə olduğu kimi qalmalıdır. Yəni "and" dəyişmir. Şəx 2017-nin qəbulunda belə bir cümlə vermişdi təxminən və şahsi felə düzəldib endi olduğu kimi saxlamış. Yəni buna bir də diqqət eləmək lazımdır. Var mı burada sual çıxıram uşaqlar burda? Müəllim, var, bir dəqiqə soruşa bilərəm. Bə əlbəttə. I anticipate you not to come nor meet olar bəs. Dəyəsən elə bir şey görmüşəm. Not to come nor meet. Nor meet mi? Nor meet mi. Sən onu ancaq informalda görə bilərsən, elə rəsmi düz deyil axı bu. Nə qeyd etməyə yoltu da yəni. Bəli, informalda görə bilərsən hə. Tamam, çox sağ ol. Buyurun. Ekranı silir, bağlayıram uşaqlar. İndi yoldaşımız sual verdi ki, ay müəllim, orada niyə o, eee, ana o şey cümlə? Burada C variantıdır uşaqlar. Mən bayaq dedim axı, heç bax ə, ki not text istifadə olunmur. Düzdürmü? Amma burdakı not to take şahsi z feldir. Çünki cümlənin əsas feili isdir. Çünki sualda mən izi qabağa keçirəm. İnkarən o t artıraq. It is not better not to take. Take də şahsi zdir. Şahsi şəxsiz felin qabına bir də notu artırdı. Sual var mı başqa? 90-cıya da baxaq mən. 93-cü sualda there is nothing new on the program. Mən A-da bir problem görmürəm. A düzbəz cümlədir. B variantında Misir Klara təkdədir. Have yox, has olardı, düzdürmü? Üçün şəxsin təkində getdi. C variantında no-dan sonra article gəlmədi. Polis ondakı no cheese sayılmır, də pəndir. Zələ bilməsim gavan article olur. D variantında didn't inkardır, nice-n ordan inkardır. Bir cümldə iki inkar olmaz. D variantda getdi. E variantında answers cəmdədir, is yox, are olmalıdı. Xəbər cəmdə olmalıdı. Zərir zəratlı cümlələrdə özünə yaxın olan ismə baxıram. Ansır cəmdə iz yox ar. Sizə cavab çıxdı, A variantı. Yani. Sura. Yoxdur başqa, uşaqlar.